Salam, bir saylı qaz qumaq gənd kitabxanasının kitabxanası Həblovofidir. 8 may, Şuşanın işğal günü. 1992-ci il, may ayın 8-də Ermənistan hərbi birləşmələri tərəfindən işğal edilən 289 kvadrat kilometr ərazisi olan Şuşada həmin dövrdə 25 minə nəfərədək əhali yaşayırdı. Mayın 8-də keçən gecə Erməni Silahları Birləşmələri Şuşa şəhərini işğal ilə bağlı əməliyyat keçirib. Şəhərin intensiv artilleriya zərbələrinə tutulması səhər saat 6-ya dək davam edib. Bundan sonra düşmənin 1000-ə yaxın əskəri 3 tərəfdən Şuşaya hücum edib. Azərbaycanın bu qədim zəngin tarixi və mədəniyyət malik şəhərini Ermənistan silahlı qüvvələri tərəfindən ələ keçirilməsi ilə Dağlıq Qarabağın işğalı başa çatdırılıb. Şuşanın işğalı nəticəsində 480 nəfər günahsız vətəndaş qətlə yetirilib. 600 nəfər yaralanıb, 22 min insan öz yurdundan didərgin düşüb. Əsir götürülmüş 68 soydaşımızın taleyi barədə bugünə qədər məlumat yoxdur. İşğal nəticəsində Şuşadakı bir sıra tarixi mədəniyyət abidələri düşmən tərəfindən talan edilib. Şuşada 7 məktəbə qədər uşaq müəssisəsinin, 22 ümumi təhsil məktəbini, mədəni marif, kənd təsərrüfatını, texnikumlarını, 8 mədəniyyət evini, 14 klubunu, 20 kitabxanasını, 2 kinoteatr, 3 muzeyi, şərqi musiqi alətləri, fabrikini dağıdıblar. Və nəhayət ki, Azərbaycan xüsusi təyinatlı qüvvələri 7 noyabrda şəhərin qayalıqlarını dırmaşaraq yüngül silahlı sursat ilə Şuşaya daxil olmuşdur. Onlar tezliklə erməni qoşunlarını şəhərdən qovmuş və 8 noyabrda Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan qüvvələrinin Şuşanın işğalını azad etdiyini bəyan etmişdir.